10 il bundan önce atamı itirəndə məndən soruşdular ki, siz dost idiniz, biz nə eləməmişsiniz siz həyatda. Fikirləşdim ki, nə var idi, hamısına razıyım, nöqsanla, səhvlə. Amma fikirləşdim ki, mən axı atama heç vaxt deməmişdim, necə mən onu sevirəm. Necə mən atamı sevirəm. O nəinki mənim dostum idi. Yanımda bir kişi oturmuşdu. Belə ağladı, ünkür-ünkür ağladı. Bu da Bahram Bayırzadə idi. Dedi, mən də atamı çox sevirdim, amma mən də deməmişəm. Həmişə cavanları üst tutub deyirəm, bugün də deyirəm. Deyiz, utanmıyız, çəkinmiyiz, deyiz, atı yanıya. Sonra gedəndən sonra yanacaqsınız ki, niyə görə vaxtında demədim atama, necə onu sevirəm. Məsələn, bu Çingiz müəllim deyir ki, qorxmayın, çəkinməyin. Mən məsələn, Allah bütün ölənlərin hamısına rəhmət eləsin. Mən atam dünyasını dəyişəndə mənim 47 yaşım var idi. Yəni 77 yaşında rəhmətə getdi. Mən həmişə, yəni atamla bizim aramızda məsələn hamımız bilirik, məsələn atam da bilir ki, məsələn mən onun üçün, o mənim üçün canımızı da verib bir balaca barmağımıza bir şey olanda nə olur? Və mən birdən ürəyimdə fikirləşdim ki, Allah görəm, mən mail kişiyə deseydim, mən atama mail deyirdim. Atam evlənəndə çox gənc olub. Yəni təsəvvür edin, onun birinci evladı o əskərlikdə olarkən olub. Yəni əskərlikdə Bakıda olub, hərbi xidmətdə. Və ona görə də nənəm bizə atamızın adıyla çağırtdırırdı. Məsələn, biz həmişə ona adıyla demişik. Biz 7 uşaq olmuşuq. Sonra da anam dünyasını dəyişəndən sonra atam evlənib və ondan yenidən 2 dənə evladı olub. Onlar da 9 və bizim hamımız yəni atamıza adımla deyə çağırırdıq. Və mən həmişə hərdən bir deyirdim ki, sən niyə bizə papa filan öyrətmirsən, ata filan. Mənim uşaqlarım mənə ata deyir. Allah ölənlərinizə rəhmət eləsin, əziz qardaşım. Deməli, yəni nəyi demək istəyirəm? Və birdən fikirləşdim ki, təsəvvür edin, mən birdən müayil kişiyə deyirəm ki, ata, mən səni çox sevirəm. Dədə, avara danışma, indi mən sənə ata, valideyn iclası gələndə məktəbdə, onda sən məni çox istədiyini onda görəcəm. Yəni, görüm sənin əgər onda qiymətlərin hamısı 5 olsa, bəli, onda mən inanacam ki, sən məni çox istəyirsən. Yəni, o nöqteyi nəzərdən, məsələn, və yaxud da anam, və yaxud da ki, anama da qüdrət deyirdi ki, Allah ölənləri gələ rəhmət eləsin. Anam mən 9 yaşında olarkən dünyasını dəyişib. Mən ona Abudü deyirdim, qüdrət adı. İndi deyirəm, birdən də ki, Qüdüyə deyim ki, mən səni sevirəm. Dədə, yerdə avara danışma, get, yəni adam da anasına dəyərmi, mən səni sevirəm. Adam anasından ötürü ölər. Yəni, o nöqteyi nəzərdən mən düzün deyim ki, biraz tuturdum, yəni baxdım ki, bu mental nöqteyi nəzərdən Çingiz Abdullayevdə bu bizim psixologiyadır, bu sırf Rus psixologiyasıdır. Yəni, Ruslarda var belə şey ki, yəni, ya nikahda nikah var, Rusda yatı bilmir. Yəni, o nöqteyi nəzərdən mən düzün deyim ki, ondan sonra bəs istədim ki, bu barədə danışım. Deməyin, ata-anaya sevirəm demək gərək yoxdur. Sadəcə onları sevmək lazımdır.